Avropa İnsan Hakları Məhkəməsi Ermənistan və Azərbaycanın bir-birlərinə qarşı şikayətlərinə baxacaq. Avropa Şurasının məlumatına görə şikayətlər ötən ilin sonlarında Qarabağdakı müharibə zamanı mülki əhaliyə ziyan vurulması, hərbiçi və mülklərə qarşı pis rəftar və işgəncələr haqqındadır. Azərbaycan əlavə olaraq bildirir ki, Ermənistan 1992-ci ildən bəri 100 minlərlə azərbaycanlının evlərindən qovulması, Azərbaycan vətəndaşlarına qarşı qəddar rəftarla konvensiyanın tələblərini kobud şəkildə pozub. Azərbaycan və Ermənistanın qarşılıqlı şikayətlərinə dair məsələ mayın 11-də Avropa İnsan Hakları Məhkəməsində Böyük Palatanın ixtiyarına verilib. Qarabağda sonuncu müharibə 2020-ci il sentyabrın 27-sində başlayıb 44 gün davam edib. Noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan liderləri arasında imzalanmış atəşkəs razılaşması ilə döyüş dayanıb və Azərbaycan Qarabağda erməni qüvvələrinin işğalı altındakı əksər əraziləri azad edib. Qarabağdakı erməni yaşayış məntəqələri ilə Azərbaycan ordusu arasında isə Rusiyanın sülhməramlı qüvvələri yerləşdirilib.